Dünya mediyası Türk dövlətləri təşkilatının Astanadakı yubiley zirvə görüşünə geniş yer ayırır. Türkiyənin TRT Xəbər, Anadolu Ajensiyası və digər media qurumları tərəfindən yayımlanan xəbərlərdə prezident İlham Əliyev tərəfindən Türk dövlətləri təşkilatının nüfuzunun bundan sonra da artacağına əminli ifadə edildiyi, təşkilatda üzv ölkələrin təhlükəsizlik, müdafiə və müdafiə sənayesi kimi sahələrdə əməkdaşlığının daha da artmasının əhəmiyyətini vurğuladığı bildirilir. 10-cu Türk dövlətləri təşkilatı zirvəsi Qazaxistanın başkenti Astanada Anada düzənləndi. Dövlət Xəbərin yaydığı materialda Prezident İlham Əliyevin fikirlərinə istinad olunaraq Qarabağdakı bərpa quruculuq işlərinə Azərbaycan büdcəsindən 7 milyard dollar vəsait sərf edildiyi, gələn il azı 2,4 milyard dolların ayrılacağı qeyd olunub. Vurğulanıb ki, böyük qaydış proqramı uğurla icra edilir. Keçmiş məcburi köçkünlər Laçın və Füzuli şəhərlərinə və 3 kəndə qayıdıb. 2026-cı ilin sonuna dəy Qarabağ və Şərqi Zəngəzur 140 minlərdən artıq insanın geri dönməsi nəzərdə də tutulur. Qazaxstanın Kazinform, Golos Naroda, Sputnik, Bak Tengri News, Kursiv, Astana TV kimi informasiya saytları və xəbər portalları da ölkə başçısının görüşdə səsləndirdiyi fikirlərə diqqət çəkib. Özbəkistanın Qalampir saytında yer alan xəbərdə bildirilir ki, prezident Şafqət Mirziyoyev zirvə görüşündə Azərbaycan prezidenti İlham Əliyevi ölkəmizin ərazi bütövlüyünün və suverenliyinin bərpası münasibəti ilə təbrik edib. İspaniyanın EFE agentliyivivir educenes qpasa infobaya lado minuto 30 saytları yazır ki, Azərbaycan Qarabağın yenidən qurulmasına 9.4 milyard dollardan çox sərmayə qoyacaq. Nuray Mustafazar Hüseynov, AZTV xəbər.